İnsan, akıl insan, ağıllı insan. Bu dünyada yalnız ve yalnız öz günahlarının derdinde olan insandır. Yalnız öz günahlarının derdindedir. Başka heç neye fikir vermir, məhəl qoymur. Çünkü hamı öz özünü tanıyır, düzdür. Hamı bilir ki, təklikdə Rəbbinlə qalanda bilir ki, hansı məsələdə harda naqisdir, harda qüsurludur ve heç kim də eyib tutmur. Öz eybinin, öz qüsurunun, günahının dərdindədir. Ən akil insan budur həyatda. Və bunu bilir və öz üzərində çalışır. Və hey çalışır ki, Allah Subhanahu ve Teala günahlarını bağışlasın, öz möhtaclığını bildirsin Allaha. İbn-i Mesud radiyallahu anhu, sahabelerden biri İbn-i Mesud. Bunun əshabı olur. Yəni, yan yörəsində, ətrafında dalınca düşen adamlar olur. O görmüşsünüz bir insan məşhur olanda, tanınanda. Onun sağında solunda adamlar olur. Evden çıxanda, arasa gedəndə, məsələn şeyxdir, məsələn alimdir, məsələn qaridir, məsciddən çıxanda imamdır. Hamı düşür arxasınca əshab olur dalınca düşənlər. İbn Məsud radiyallahu anhu günlərin bir günü çıxanda dalınca adamlar gəlir. Böyük sahabədir. Onlara deyir ki, çönür, deyir ki, vallahi deyir, لو تعلمون ذنوبي əgər mənim günahlarımı bilsəydiniz deyir, arxamda deyir, iki nəfər də olmazdı deyir. Addım atmazdı arxamca. Gəlməzdilər deyir. İbn Abbasın bu sözü mədrəsədir, tərbiyədir. Nəyi bildirir bizə? Özünün nə olduğunu bilir Rəbbindən. Yəni, əgər mənim günahlarımı siz bilsəydiniz, indi siz elə bilirsiniz mənə, düşmüşsünüz arxamca, iki addım da atmazdınız, deyir, arxamca, deyir, gəlməzdiniz. Özünü tanıyır deyə və başqalarına tərbiyə olsun deyə, başqalarına dərs olsun deyə bu sözü deyir ki, insan gərək özünü fikirləşsin, özü hansı haldadır. Ola bilər, insan, məsələn, gəlir, ətrafda mən söhbət edirəm belə, məsələn, bir qardaşdır, elm tələbəsi deyirsən, şeyx deyirsən, gəldi, məsələn, oturdu, söhbət elədi. Kim nə bilə bilər ki, mənim evə gedəndə, təklikdə evə gedəndə vəziyyətim necədir? Kim nə bilə bilər? Vallahi heç kim, bax. Sən, zahirən sənə görsənən budur ki, Rəşad gəldi, danışdı, elm tələbəsidir, maşallah. Lakin məni, həmçinin səni, həmçinin onu özümüzdən yaxşı tanıya bilən yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem Abu Bakr Allah'ın Resulundan sonra yeryüzünde en efzel insanı idi. Hatta hadislerin birinde gelir ki Peygamber sallallahu aleyhi ve sellem buyurur. Düzdür, bu hadis kimi zayıfdır. Lakin Ömer bin Xattab radiyallahu anh'ın sözü kimi sahidir. Ömer bin Xattab deyir ki, Abu Bakr'ın imanı mizana koysaydı tereziye, bütün yeryüzünde olan insanların imanı tərəzinin digər gözünə qoyulsa, Abu Bakr üstün olar. Yəni, bu ümmətin bütün imanı yığılsa, Abu Bakr imanı ilə bərabər gələ bilməz, Abu Bakr'a daha çoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem Abu Bakr'a dua öyrədi namazdan sonra, təşəhhüddən sonra oxumağa. Deyir, ya Abu Bakr, namazda Allahumma sallidən sonra bunu oxu. Denən ki, hər dəfə, Allahumma inni zaləmtu nəfsi. Ey Allahım, nəfsimə zülüm etdim. Abu Bakr, zulmən kəthira, özü də çoxlu zülm etdim. Allahımma inni zaləmtu nəfsi zulmən kəthira, təxfirli zunubi, mənim günahlarımı bağışla, səndən başqa günahları bağışlayan yoxdur. Məşhur duadır. Təsəvvür elə, alimlər deyirlər ki, öyrədənə bax, Allahın Rəsulu, öyrənilən adama bax, Abu Bakr, və öyrənilən şeyə bax, günah. Ona görə bu hədis, bu dəlalət edir ki, hər bir insan günahkardır, asidir. Ona görə sən heç kimin dərdini çəkmə həyatda. Heç kimin halında, o dilləri halına yanma. Sən əsas özünə bax. Sən əsas hardasan. Sən nə qədər Allahın əmrlərini yerinə yetirib, nə qədər Allahın əmrlərindən çəkinirsən.